abi edilelere basu taşıyıram. Ne lazım değil, su çekin değil mi, işin mi? Biz şehirlerde su gelmir. Su taşımaktan girinç kalmışım, bedreyle. İşten gelmiş, bir kaşık su katlarım. Nerede direkt ki su gelmiyor, ben ise şişirden çok güzel. Tepelerden eylemiş, bir de çekilişte olur, hiç bize yakın gelen. Hayatımda yettiği şekilde su görmüyor. Şirvan şəhəri Seyid Əzim Şirvani küçəsinin sakinləri etiraz ediblər. Onların etirazına səbəb yaşadıkları küçəyə suyun gəlməməsidir. Vətəndaşlar deyir ki, illərdir aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Əlavə edirlər ki, əraziyə yeni xətt çəkmək üçün borular gətirsələr də bir aya yaxındır ki, işlər yarımçılıq qalıb. Etirazçılar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onların öz dilindən eşidək. Bir dakika, şimdi hazırlıqda işten gelmişim, belim eğilip tip. Abi edirelere bak su taşıyıram, ne lazım değil, su çekin değil mi, içim mi? Kişelerden taşımaqdan, oradan buradan taşımaqdan ellerim yığılır, belim büzülür. Su bir geçeyim, yolları, şehirleri temizleyirim. Mene su lazımdır, su verilmeli. Şehirlerde su gelmir, su taşımaqdan girinç kalmışım, bedreyle. İşten gelmiş, bir kaşık su katlarım. Şöyle de... İşte gel evde de işte Hasan Hasan Vedire'yle taşıyacağım. Buna bir selamcan kuruldu. Elaz elinde. Bir aydan çok da birleştirmeler. Birleştirmeler milletin de suyu gelirdi. Hasan Hasan'a kimin suyu gelirdi? Tanesilikti. Dalda kalanı başa düşmürler. 3 yıldır ben su görmürüm. 3 yıldır ben borçludan Vedire'yle taşıyacağım. Ama su gelmir de ölürük. Çekil işte. Su gelmir de neyse. Təxmini ne kadar beylədi? 5 yıldan çok değil. Azersu'ya müraciət olunub. Dəfələrdən eləmiş, bir də çəkilişdə olub, heç bizə yaxın gələn. Aldadırlar ki, qoşduracaq, hələ indiyəcək su qoşul. Hələ biz əlimizlə daşıyıq, bir də yaşayış. Bu hissi də su, susuz qaldı. Küçələrə, süpürgə də süpürləyən, belin əyilib deyib. Nə lazım deyil, gəlib su qaldı. Şey, ümumiyyətlə, mən yetdiyində su göndürəm, həyətimdən. Gələrlər su pulu yazılır ki, su pulu yazılır. Mən su pulu verirəm. Amma hardan şeydir, su yox, suyum yoxdur. İndi də neçə ildir mən qonşudan daşıyıram. Allah köməyi olsun o qonşunun ki çəkib. Hə? Götürüb su gətirib daşıyırım oradan. Nağa da vedrəni mən. 7 ildir mən vedrəni ancaq gücləyib su daşıyıram. Mənim axı ağaclarım yanır axı. Ağaclarım susuzdur. Neçə ildir susuz qalmışam. Azərbaycan hara baxır? 7 ildir hara baxırlar? Baxan yoxdur. Bu məhəlləyə, bu küçəyə baxan yoxdur. Susuz qalmışam. Ağacda susuz qalır. Özümüz susuz qalmışam. Hasan gətir. Yox, bir yerdə gedib gətirir. Bir vedrə ilə ağac sulanır. Bir vedrə ilə adam sundan özü yanır. Nə deyə bilərəm? Daha dedik ki, bütün millət dedi də, daha nə deyə bilərəm? Küçəsinin bir qrup sakinləri su olmadığı üçün öz etirazlarını bildirirlər. İzlədiyiniz üçün təşəkkür edirik. Yayımı bəyənərək paylaşmağı unutmayın. Kanal 13 olaraq məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin katibi Anar Cəbrayli ilə əlaqə saxlayıb məsələyə aydınlıq gətirməsini istədik. Anar bəy açıqlamasında məsələdən xəbərdar olduqlarını və tədbir görüləcəyini bildirdi.